Astarada ümumili lider Heydər Əliyevin 100 illiyi ilə əlaqədar Elm və Təhsil Nazirliyinin Lənkəran Astara Regional Təhsil İdarəsi, Astara Rayon İcra Hakimiyyəti, Lənkəran Rayon Mədəniyyət İdarəsi, Lənkəran Dövlət Peşə Təhsil Mərkəzinin təşkilatçılığı ilə təhsil festivalı keçirilib. Rayonun Dənizkənarı Park Bulvar kompleksində təşkil olunan festivala 5000-ə yaxın iştirakçı qatılıb. Tədbirin keçirilməsində əsas məqsəd özəl sektor və ölkə üzrə təhsilin inkişafı üçün digər maraqlı tərəflər arasında regionda əməkdaşlıq platformasının yaradılmasına dəstək verməkdir. Festivalın açılışında Elm və Təhsil Naziri Emin Əmrullayev, ictimai arenada tanınmış şəxslər, ziyalılar və rayon ictimaiyyətinin nümayəndələri iştirak edib. Universitetlər, ümumtəhsil müəssisələri, peşə məktəbləri, bağçalar və məktəblərdə müxtəlif layihələr üzrə təqdimatlar keçirilib. Kitab sərgisi, icma və məktəbə qədər təhsil müəssisələrinin, şagirdlərin ifasında tamaşa və musiqilər də festivala xüsusi rəng qatıb. Bu gənclər ki, Azərbaycanın gələcəyini bunlar düzəldəcəklər. Hər birinin gözünü adam görəndə bir dünyanı görür bu gənclərin gözlərində bunları. Və adam bilir ki, Azərbaycanın gələcəyi işıqlı olacaqdır. Bunları görəndə bu cür işlər görürlər. Həm rəssamları, həm sənətçiləri, bütün elmiləri zadı hamısı yaxşıdır. Bugünkü festival bir davam göstərir ki, bu bölgədə ümumiyyətlə Azərbaycan məktəblərində çox müxtəlif yönlü şagird fəaliyyəti təşkil olunub. Festival məncə o mənadəm də yaxşı idi ki, Astaranın, Lənkəranın, Cəlilabadın, Masallının, Yardımlının, Dəyirikin və digər bölgələrin, yəni burada da Bakıdan var idi bəzi məktəblər və təhsil müəssisələri. Yəni ortaya bir təhsil məhsulu qoya bilirdilər və bu 5 nəfər, 10 nəfər deyil, 10 mindən artıq şagird idi, onları izləməyə gələn 10 minlərlə insandır. Ümumilikdə həqiqətən də daha çox pozitivə köklənməyi yəqin öyrənməliyik. Festival boyunca iştirakçılar maraqlı məlumatlar əldə edib, şagirdlərin rəsm işləri ilə tanış olublar. Həmçinin ümumtəhsil müəssisələrinin məzunlarının düzgün ixtisas seçiminə dəstək, təhsil tələbə kreditləri ilə bağlı da məlumatlandırılıblar. Festival gün boyu davam edib.